videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Sülməramlılar Xankəndi yolunda keçirilən aksiya ərazisinə səs gücləndiricilər gətirib. Artıq 3 gündür davam edən aksiyaya müdaxilə edə bilmirlər. İstənilən müdaxilə də hadisələrin ruslar üçün arzu olunmaz məcrada inkişafına gətirib çıxara bilər. O zaman sual yaranır. Səs gücləndiricilər nəyə lazımdır? Birincisi, çağrışların edilməsi daha çox nəsə etməyə, fəaliyyət nümayiş etdirməyə hesablana bilər. Ermənilər Sülməramlılardan hərəkətə keçməyi tələb edir və fəaliyyətsiz dayanmaq rusların dırnaqarası təhlükəsizliyin təminatçısı imicinə uyğun gəlmir. Ermənistanın Qarabağa beynəlxalq missiyanın gətirilməsi məsələsini gündəmə gətirilməsi fonunda da ruslar öz mövcudluqlarını nümayiş etdirməlidirlər. İkincisi və əsas gözlənti aksiyaya qarşı təxribatın planlaşdırıldığıdır. Rusların müdaxilə etməməsi həm də əsasın olmamasından qaynaqlanır. Belə bir əsas ermənilərin aksiyaya müdaxilə etməsi və qarşıdurmanın baş verməsi zamanı yarana bilər və sülməramlılar azərbaycanlıların aksiyasına yox, Azərbaycanlılarla ermənilərin etnik toqquşmasına müdaxilə edəcəklər. Qarabağdakı separatçı terrorçu rejim tərəfindən aksiyaya qarşı təxribat törədəcək qrupların hazırlandığına dair məlumatlar var. Onlar sülməramlıların müdaxilə etməsini gözləyir. Bu baş verməsə, təxribatçı qrupları aksiya ərazisinə gəlməyi planlaşdırırlar. Və şübhə yoxdur ki, bu planı hazırlayan da elə Volkovun özüdür. Səs gücləndiricilərin gətirilməsi böyük ehtimalla bu təxribata hazırlığın bir hissəsidir. Videomuzu beğendinizsə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın.